Salam, hörmətli tamaşaçı. Biz bugün blockchain ilə danışacağıq. Mən düşünürəm ki, bizim media aləmində blockchain ilə bağlı bəlkə də ilk müzakirə formatlarından birisidir. Mən böyük məmnuniyyətlə millət vəkili Tahir Mirkişili və Azərkosmosun strateji inkişaf üzrə baş mütəxəssisi Anar Qasımovla müzakirə edəcəyik. Xoş gəlmişsiniz. Hörmətli həmkarlar, blockchain dedikdə ingilis dilində bunun mənası block və chain, zəncir. Yəni mənasındadır və göründüyü kimi bu zəncir, blok zəncirlərdən ibarət olan bir format, bir anlayış başa düşülür və dünyanın əksər inkişafləmiş ölkələrində blockchain-in tətbiq olunmasına bağlı müzakirələr deyil, blockchain-in artıq tətbiqinin zərurəti ilə bağlı müzakirələr və tətbiq yönündə işlər gedir. Belə deyilmi? Artıq Azərbaycanda da, təkcə maliyyə sektorunda deyir, həm qərar vermədə, həm müxtəlif vergi orqanlarında, təhsildə, ekologiyada, elə Azərkosmosda və s. biz blockchain texnologiyalarını istifadə etməsinə bağlı ciddi bir prosesin önündəyik, bir başlanğıcındayıq. Mənə gəlir ki, bu həm tamaşaçılar üçün, həm oxucular üçün çox maraqlıdır. Buyurun. Qısa şəkildə desək, blockchain məlumatların bir reyestridir. Yəni, hər hansı bir baş verən bir məlumatın hər hansı başqa bir belə deyim, məlumatlar bazasında yazılış formasıdır. Təbii ki, bugün reyestrlər varmı? Var. Bugün reyestrlər kifayət qədər daha çox digər qurumlarda və məlumatlarda da var. Bəs blockchain onlardan fərqləndirən nədir ümumiyyətlə? Ümumiyyətlə, blockchain məlumatlar bloklarda yazıldığı üçün, ona görə hər bir blok da bir-birinə bağlı olduğu üçün bu bir zəncir halında olan əslində belə deyim, məlumatların yazılmasının reyestrin forması olduğuna görə biz buna zəncirvari deyirik. Bunun başqa bir adı da var. Biz buna bölüşdürülmüş məlumatlar bazası da deyirik. Blockchain-in digər platformalardan fərqi ondan ibarətdir ki, blockchain-də olan məlumatların vahid idarə etmə qurumu yoxdur. Və blockchain-də yazılan hər bir reyestr məlumatları sürəti bütün istifadəçilərin kompüterlərində və ya da ki, məlumat bazalarında olduğuna görə biz buna bölüşdürülmüş məlumatlar bazası deyirik. Burada da əsas səbəb bundan ibarətdir ki, bugün informasiya kommunikasiya texnologiyalarında yaradılan məlumatlar bazasında ən böyük təhlükə həmin məlumat bazasının saxtalaşdırma bir ehtimalının olması və ya da ki, məlumatların dəyişdirilməsi, oğurlanması və ya da yox edilə bilməsi təhlükələridir. Məhz blockchain platformasında məlumatlar bölüşdürülmüş şəkildə olduğuna görə və hər bir bölüşdürülmüş məlumatda və yaxud da istifadəçinin kompüterində eyni məlumatın sürəti olduğuna görə həmin məlumatları saxtalaşdırmaq, həmin məlumatları oğurlamaq, məhv etmək, yox etmək qeyri-mümkündür. Nəzərə alsaq ki, məlumatların yazılma forması da fərdi elektron imza vasitəsilə təsdiq olunur və hər bir blokun özünün əslində bayaq qeyd etdiyiniz kimi kriptografik formada elektron imza ki, bunu formalaşdırır və daxil edilən hər bir informasiya digər istifadəçilər tərəfindən təsdiq olunmasa, həmin məlumat etibarlı sayılmır. Ona görə bəzən blockchain platformasında konsensus platforması da deyirlər. Yəni, ümumilikdə yanaşma bundan ibarət ki, mərkəzi orqan olmadığına görə, hər hansı bir təsdiq mexanizmi mövcud olmadığına görə, bütünlükdə məlumatların doğruluğun həmin platformanın bütün iştirakçıları tərəfindən yalnız konsensus əldə edildikdən sonra informasiya artıq etibarlı sayılır və reyestrə yazılır. Məhz bu baxımdan baxandan blockchain texnologiyalarının platformasının istifadəçisini əslində bugün dünyada 3 qrupa bölürlər. Birinci qrupa biz buna deyirik kriptovalyutaların istifadəsi ilə bağlı istifadə olunan platformalar. İkinci qrupa buna deyilir, biz buna ağıllı müqavilələr deyilir. Yəni smart kontraktların istifadə oluna biləcəyi platformalar bura daxildir. Ev alqı-satqısı, bura daxil ümumiyyətlə iki biznes və yaxud da ki, biznes vətəndaş arasında olan müqavilələrin blockchain texnologiyasının istifadəsi və üçüncü hissəsinə daha çox aiddir dövlətin vətəndaşa göstərdiyi xidmətlərə, elektron hökumət xidmətlərində blockchain texnologiyalarının tətbiqi. Məsələn, notariuslardır və yaxud da ki, aqrar siyasətdir və yaxud da ki, mülkiyyət haqqında çıxarışların verilməsidir, nicə haqqında şəhadətnamələrdir, doğum haqqında şəhadətnamələrdir, təhsilin bir çox sahələrində tutaq ki, müəlliflər müəllif hüququdur, dərs vəsaitləri hüququdur. Yəni, qısa şəkildə desək, blockchain texnologiyaların tətbiq mexanizmi istiqamətləri təxminən bunlardan ibarətdir. İstəyirəm, bir az da davam etdirəm. Media sahəsində hər bir jurnalistin yazdığı məqalənin trafikinə uyğun olaraq onun qazandığı maliyyə qədər blockchain ilə daha yaxşı idarə etmək olur. Bugün biz buna bu big data bildiyiniz kimi bugün dünyada belə deyim, ümumiyyətlə deyirlər ki, indiyə qədər dünya ticarətinin təxminən bir 70%-nə qədəri sənaye məhsulları tutursa, artıq informasiya əsrində bütün mübadilə olunan ticarətdə təxminən 70%-ə qədər informasiya olacaq. Amma burada təbii ki, insanların alışmadığı bir şeylər də var. Çünki bizim ümumiyyətlə insan yaşayışından
təxminən milyon illərdir ki, insanların qavradığı bir ünsiyyət və yaxud da ki, bir məlumatın təsdiq olunması forması var. Hökmən üçüncü şəxsə biz müraciət edirik ki, bizim aramızda olan münasibətləri o təsdiqləsin. Rəsmiləşdirsin. Rəsmiləşdirsin. İnsanın ümumiyyətlə genetik kodunda və yaxud da ki, yanaşmasında bir-birinə inanmamaq deyilən bir yanaşma var. Şahitlik formatı var. Bəli, ona görə də bizim bütün qurumlarımızda baxsanız, yəni dövlətin yaranışından tutmuş, pulun tədabül vasitəsindən tutmuş, məhkəmə sisteminə qədər, hətta insanlar evlənəndə belə görürsünüz ki, şahidlər cəlb olunur. Yəni bu əslində bu insanın genetik kodunda milyon illərdir formalaşmış, daşlaşmış bir yanaşmadır ki, biz hökmən üçüncü şəxsi cəlb edirik ki, bizim dediyimizi sonradan saxtalaşdırmamaq üçün şahidlik etsin. Notaris də bunun üçün də yaranıb, dövlət də bunun üçün yaranıb və digər məsələlərdə. Blockchain platforması bu yanaşmanı tamamilə darmadağın edir. Ümumiyyətlə, platforma bundan ibarətdir ki, üçüncü şəxsə ehtiyac yoxdur, şahidliyə də ehtiyac yoxdur. Çünki hərəkət o dərəcədə etibarlı şəkildə reyestrə yazıla bilir ki, bunun doğruluğuna insanlar arasında qətiyyən şübhə ola bilməz və bunu dəyişdirmək də mümkün deyil. Anar, bəs bu kosmos, ümumiyyətlə, sizin kosmik texnologiyalarda blockchain bizi nəyə aparır, nə gözləyirik biz? Bununla bağlı maraqlıdır. Biz bu texnologiyanı öyrənməliyik, birbaşa biznesimizə təsiri və yaxud dolayı təsirən, ən azından bunun nə olduğunu bilmək lazımdır və imkanlarından istifadə etmək lazımdır. O cümlədən də biz, deməli, Azərkosmos, yəni Azərbaycanın milli kosmik proqramlarını həyata keçirərkən bu yeni texnologiyalar hansı imkanlar açacaq, hansı çətinlikləri gətirə bilər. Bununla bağlı əlbəttə ki, biz də bu bazarı öyrənməyə çalışırıq. Tüm digər sahələrə təsir etdiyi kimi blockchain kosmik sahəyə də, kosmik sənayeyə də təsir edir. Burada da birbaşa və dolayı təsirlər var. Birbaşa təsir odur ki, Tahir müəllim də qeyd etdiyi kimi o istehsal tədarük zənciri var ki, supply chain dediyimiz, orada blockchain texnologiya tətbiq oluna bilər və artıq kosmik istehsalda da, kosmik aparatların istehsalında da o tətbiq olunmaq üzrə təşəbbüslər var. Lakin mən burada dolayı təsirlərə toxunmaq istərdim. Qrafik hesablamalar aparılması üçün böyük həcmli data mərkəzlər tələb olunur və bu data mərkəzlər bəzən o data mərkəzlər üçün problemlər yaranır ki, o data mərkəzləri harada quraq, hansı ölkədə quraq, müxtəlif hüquqi məsələlər yaranır. Artıq kosmik sahədə də bir yeni təşəbbüslər var ki, neytral bir ərazidə, neytral bir ərazi hara ola bilər? Kosmosda peyklərin daxilində data mərkəzlər qurmaq olur. Artıq bu nə tam telekommunikasiya peykidir, nə yer müşahidə peykidir. Bu yeni növ bir peykdir. Hansı ki data mərkəz peykdə yerləşdirir və internet vasitəsilə blockchain istifadəçilərinə tətbiq olunur. Başqa bir təsir isə bu bir qədər blockchain-in fəlsəfəsi ilə bağlıdır. Blockchain-in fəlsəfəsi odur ki, mərkəzi bir reyestr olmur. Bu, tarixim qeydik kimi bölüşdürülmüş, mərkəzləşdirilməmiş bir sistem olmalıdır. Lakin son dövrlərdə bu biznesin qütbləşməsi, biznes polarizasiyası eyni istiqamətdə getmir. Artıq bugün reallıqdır ki, hər bir sahə üzrə qlobal 2-3 şirkət var və həmin xidmətlər göstərən 100 minlərində kiçik şirkətlər. Əsas bazar həmin 2-3 şirkətin əlindədir. 2018-ci ildə mən baxdım internetdə, International Business Time məlumatına görə böyük banklar məhz blockchain tətbiq etməklə bu kriptovaluta vasitəsilə bu əməliyyatların həyata keçirməsini planlaşdırır. Bəzilər tətbiq edir, bəzilərində hələ bu iş ilkin fazadır və s. Yəni bu texnologiya həyatımıza çox sürətlə daxil olacaqdır. Yəqin ki, yaxın illər ərzində. Ola bilsin ki, hələ indi bunu biz hiss eləmirik. Amma biz ayrı-ayrı belə deyək, segmentlərdə bunu bir əyanləşdirilmiş formada sizdən izahatını istəyəcəyik. Sadə bir neçə misal deyim. Məsəl üçün, bugün biz ev aldığımız zaman iki vətəndaş ev alır, mənzil alır. İlk addımlar bundan ibarətdir ki, biz notarisə yaxınlaşırıq, müqavilə imzalayırıq. Sonra notaris bunu təsdiq edir. Bundan sonra biz banka gedirik. Banka gedəndən sonra pul köçürməsi həyata keçiririk. Daha sonra bu pul köçürməsi haqqında təsdiq aktını sənədi notarisə verir və ya da notaris elektron formada götürür. Sonda bu sənədləri biz və ya da notaris göndərir əmlak komitəsinə və sonda biz gedirik çıxarış alırıq. Yəni mülkiyyətə sahib hüququn, bax, mən dediyim bu zəncirlərdən keçirik. Blockchain texnologiyaları bu dediyim zəncirlərin demək olar ki, əksəriyyətini ehtiyac görmür. Yəni biz yalnız və yalnız iki şəxs arasında heç bir notarisə getmədən müqavilə imzalayırıqsa və bu imzalanmış müqavilə blockchain platformasında qeydiyyatdan keçirsə, qeydiyyatdan keçmək o deməkdir ki, müqavilənin həqiqliyi blockchain texnologiyasında iştirakçılar tərəfindən təsdiqlənirsə,
Bundan sonra bütün proseslər saniyə ərzində və avtomatik həyata keçirilir. Bu iştirakçılar blockchain texnologiyasında kimlərdir, məsəl üçün? Bayaq dedilir, bunlar minerlər deyirlər. Yəni, əslində bu texnologiyaların daha çox sahib olanlar, serverlərə sahib olanlar və bu məlumatlar bazasının sürətini özündə saxlayanlardır. Bunlar yüzlərlə də ola bilər, minlərlə də ola bilər və hətta ki, bu iştirakçılarla biri dövlət orqanı da ola bilər və hətta ki, bir neçə dövlət orqanı da ola bilər. Hətta notarist ola bilər. Hətta notarist ola bilər. Yəni, burada daha çox artıq, belə deyim, bu serverləri kimin ixtiyarındadır və ümumiyyətlə, platformanın bu məlumatlar bazasının sürətləri kimlərdədir. Bunlar o, müxtəlif və sayda olduqlarına görə, təsdiq olunan sonra avtomatik olaraq bu qeydiyyatdan keçən kimi, sistem avtomatik olaraq sizin hesabınızdan pulu, yəni sizin cüzdanınızdan, elektron cüzdanınızdan pulu avtomatik olaraq alıcının hesabına köçürür. Alıcının hesabına köçürəndən sonra avtomatik olaraq sistem sizə çıxarış verir. Yəni bu qısa bir misaldır ki, biz buna ağıllı müqavilələr deyirik. Və yaxud da ki, eyni şey aiddir bank köçürmələrinə. Məsələn, bugün bildiyiniz kimi bankın orta hesabları təxminən 6 funksiyası var. Bu funksiyaların hamısı vasitəçiliklə bağlıdır. Yəni pul saxlamaqdır, pul köçürməkdir, kreditləşmədir və yaxud da ki, faktoring əməliyyatlarıdır və digər əməliyyatlardır. Bankın bütün funksiyasını siz baxsanız, demək olar ki, hamısı vasitəçiliklə bağlıdır. Ümumiyyətlə, blockchain texnologiyaları vasitəçilik institutunun ehtiyacı görmür. Burada bir siz əsas ziddiyyət təşkil edən məqamlardan biri bundan ibarətdir ki, hansı ki, biz hələ tamamilə bunu bu mərhələyə gəlib çatmamışıq. Bugün dünyada iqtisadiyyatın demək olar ki, böyük əksəriyyəti vasitəçiliyin üzərində qurulub. Yəni biz mağazinə bugün gedirik, hər hansı bir su alırıq, həmin mağazin vasitəçidir. Biz və yaxud da ki, banka gedirik, pul köçürük, həmin bank məhz vasitəçidir. Yəni birbaşa əlaqələrdən daha çox vasitəçilikdir. Blockchain texnologiyaları bu vasitəçiliyə ehtiyac görmür. Deyir ki, əgər sən iki nəfər arasında pul köçürməsinə ehtiyac varsa, bunun üçün banka ehtiyac yoxdur. Sadəcə platformada yalnız bir dənə əmr vermək lazımdır ki, bu qədər mənim pulum getsin filan kəsin hesabına və texnologiya bunu köçürür. Köçürdüyü zaman da heç bir falsifikasiyaya yol vermir, saxlaşmaya yol vermədiyinə görə bu pulun o şəxsdən başqa şəxsə getmək ehtimalı da yoxdur. Biraz dərindən baxsaq bugün əslində, bütün bank sisteminə siz fikir versəniz, burada əsas məsələ yalnız transaksiyaların həqiqiliyini təsdiq etmək üçün. Bəli. Başqa orada bir funksiya yoxdur. Tamamilə. Və yaxud da bugün SWIFT sisteminə siz fikir versəniz, Amerika Birləşmiş Ştatlarının yaratdığı SWIFT sisteminə, SWIFT sistemin tək yeganə bir məqsədi transaksiyaların həqiqiliyini və doğru ünvanlığa çatmağını təsdiq etməkdir. Blockchain texnologiyası isə deyir ki, belə bu cür mərkəzləşmiş formada təsdiq mexanizminə ehtiyac yoxdur. Çünki bugün SWIFT sistemi işləməzsə, bu bir mərkəzdə idarə olunur. Həmin mərkəzdə hər hansı bir hadisə baş verərsə, onda dünyada böyük bir xaos yarana bilər. Məhz bu olmasın deyə ya da ki mənim pressing vasitəsi ilə təzyiq vasitəsi kimi istifadə olunur. Digər məsələlərdən də bugün artıq bildiyiniz kimi kiber təhlükələr o qədər reallaşıb ki, artıq kiber danlar məlumatlar vasitəsilə hər hansı bir qərarların verilməsi çox asanlaşıb. Məhz blockchain texnologiyası bunu deyir. Və yaxud da ki, bugün dünyanın bir çox ölkəsində tətbiq olunan sistemlər var. Məsəl üçün, Estoniyada BitNation tətbiq olunur, bildiyiniz kimi. İlk BitNation-dır da, elə deyil mi? Sağlamlıq kartlarını tutaq ki, həqiqiliyini təsdiq etmək üçün artıq dövlət tərəfindən belə bir texnologiya tətbiq olunur. Bəs Ukraynada, məsəl üçün, aqrar, biz buna kadastr sistemini deyirik, mülkiyyətin torpaqların kimi məhsul olduğunu təmin etmək üçün və həqiqiliyini göstərmək üçün blockchain texnologiyaları tətbiq olunur. Burada belə bir yanaşma var. Bəzən belə deyirlər ki, blockchain texnologiyaları dövlətin funksiyalarının əleyhinə gedir və yaxud da ki, dövlət üçün müəyyən qədər təhlükə yaradır. Amma bugün artıq belə bir yanaşma var ki, texnologiya bugün dövlət orqanları qarşısında həddindən artıq böyük bir çağırış qoyur. Yəni, vətəndaş artıq dövlət orqanlarının ənənəvi formada funksiyalarını həyata keçirtməsini yetərsiz saydığına görə, bugün dövlətin qarşısında duran ən böyük çağırış sürətlə bu texnologiyaları öyrənmək və onu tətbiq etməkdir. Yəni, vətəndaş məmnuniyyətidir, əsas məsələ. Əslində, bu dövlətə də sərf edir. Düzdür, bu, bir tərəfdən baxsaq, tətbiq olunan və prosesi cəlb olunan məmurların, çinovnikların sayını kifayət qədər azaldır. Çünki indiyə qədər hər hansı sənədləri təsdiq edən müxtəlif sayda dövlət orqanları olduğuna görə, amma bugün dövlət blockchain texnologiyaları özündə tətbiq etdiyi zaman və bir dəfə məlumatlar daxil etdiyi zaman, o zaman vətəndaşa verilən cavab kifayət qədər asan və tez olur. Bu, bilirsiniz nə yaxşıdır? Siz görmüsünüz ki, iki nəfər tenis oynayanda tenisdə məşq etməyin iki forması var. Bir forması bundan ibarət ki, siz məşqçi tutursunuz, siz vurduğunuz topları məşqçi sizə qaytarır. İkinci forması bundan ibarət ki, məşqçinin yerində divar olur. Yəni siz bu divarla oynursunuz.
blockchain texnologiyaları məhz avtomatik formada belə bir divarın yaradılmasıdır. Yəni siz istənilən bir zərbəni, istənilən bir zərbənin anında cavabını ala bilirsiniz. Əsas məsələ eyni zamanda bürokratiyanın azaldılmasıdır və kifayət qədər böyük bir mükəmməl xidmət sferasının yaradılmasıdır. Korrupsiyaya qarşı böyük bir mübarizənin aparılmasıdır. Bu gün dövlətin qarşısında duranda 3 məsələ var əslində. Vaxt məsələsi, bürokratiyanın azaldılması və korrupsiyaya mübarizə. Məhz bu 3 istiqamət üzrə blockchain texnologiyaları böyük bir kifayət qədər yenilik verir. Yaxşı bir ifadə oxumuşdum bu barədə ki, yəni deyilir ki, blockchain hazırda o vəhşi qərb mərhələsindədir. Hazırda məsələn mərkəzi banklar bunu izləyir, öyrənirlər. Öyrənmə mərhələsindədir ki, bu hansı istiqamətdə gedəcək. Hazırda ehtiyac var ki, bu blockchainlərin dünyada bir hüquqi tənzimlənməsinə ehtiyac var. Azərbaycan formatına gəldikdə mən düşünmürəm ki, biz hələ bunu çox geniş tətbiq eləmişik. Bəlkə də çox ilkin fazada hardasa da var. Amma bu qanunvericilik bazası, münasibətlər sistemi, yeni bir yanaşma və ən qədər bizim deyə biləcəyimiz və deyə bilməyəcəyimiz məsələlərin həllini tələb edir. Üfüqdə nə görünür, Tahir müəllim? Ümumiyyətlə, elektron münasibətlərdə bugün ən böyük çağırış çətinlik onların hüquqi cəhətdən tənzimlənməsi ilə bağlıdır. Çünki qanunvericilik aktları indiyə qədər o formada yazılıb ki, bunlar daha çox ənənəvi münasibətlərin tənzimlənməsi üçündür. Elektron münasibətlər tənzimlənməsi tamamilə yeni yanaşma, eyni zamanda tamamilə yeni bir innovativ qanunvericilik aktları tələb olunur. Düzdür, biz getdikcə daha çox qanunvericilik aktlarını dəyişirik, təkmilləşdiririk, getdikcə daha çox elektron münasibətləri ənənəvi münasibətlərlə eyni tuturuq. Amma artıq bildiyiniz kimi cənab prezidentin Sumqayıtda elan etdiyi kimi artıq data centerin yaradılması və bu ilin əvvəlindən Mərkəzi Bankın verdiyi press-relizdə blockchain texnologiyalarının artıq öyrənilməsi ilə bağlı, xüsusi səylərin göstəriciləri ilə bağlı elan verilməsi onu göstərir ki, Azərbaycan tamamilə doğru olaraq blockchain texnologiyalarının öyrənilməsi, tətbiqi və bununla bağlı xüsusi bir səylərin göstərməsi ilə bağlı müəyyən qədər resurslar ayrılıb. Çünki ümumilikdə təcrübə göstərir ki, bunun bütövlükdə tətbiq qeyri-mümkündür. Bunu yalnız pilot halında və yaxud da müəyyən ayrı-ayrı sahələr üzrə tətbiqi vacibdir, qaçılmazdır. Və mən əminəm ki, yaxın vaxtlarda artıq Azərbaycanda bunun elementlərini görməyə başlayacaq. Təşəkkür edirəm mən sizə. Çox sağ olun. Mən elə gəlir ki, biz çox kifayət qədər populyar və lazımlı mövzu haqqında məlumat verə bildik. Ən azı müəyyən bir təsirat yarada bildik. Hörmətli tamaşaçı, blockchain gördüyünüz kimi, eşitdiyiniz kimi zəncirlərin birgə işləməsini təmin edən blok sistemidir və burada həm də belə çıxır ki, sinerji effekti yaranır. Yəni, bir zəncirin xəlqəsinin digər xəlqələrə cavabdehlik taşıması və onlarla bərabər işləməsi modeldir. Çox yaxşı bir modeldir. Sağ olun, növbəti efir vaxtına deyək.